124 min peyğəmbərin desək və Qur'an-ı Kərimin təbiricə söyləmiş olsaq, peyğəmbərlərin sonuncusu ya zinətlisi anlamı ilə xatəm və xatim oxuyublar. Yəni, xatəm xatəmül-ənbiya deyilsə, peyğəmbərlərin xatəm üzüyün qaşına deyərlər. Necə üzüyün görünən hissəsi onun qaşı olar, peyğəmbərlərin də xatəmi zinəti deyə sonuncu peyğəmbərimizə. Bəziləri bunu xatim oxuyublar. Əgər fəthə ilə yox, kəsrə ilə oxumuş olsaq, peyğəmbərlərin sonuncusu mənasını ifadə edər. Bugün bildiyimiz kimi, Rəbiül əvvəl ayının 17-si cümə günü ağamız Rəsulullahın və bir də imamət aləminin parlaq ulduzlarından olan 6-cı imamımız İmam-ı Cəfər Sadıq əleyhissalamın doğum günləridir. Biz bu əlamətlər günlər münasibəti ilə həmi cümə, həmi kainatın ən əşrəfi, ən dəyərli varlığı, insanlığın ən o kamillik zirvəsində duran varlığı, büsbütün varlıq ki, onun üzünə yaranmış Allah mütəal hədisi qudsidə buyurur ki, ləvlak, ləvlak, ləma xələftu, əflak. Ya Peyğəmbər, əgər səni yaratmasaydım, əgər səni yaratmasaydım, mən büsbütün kainatı yaratmazdım. Bizim hamımızın varlıq səbəbi olan, vücudumuzun səbəbi olan Peyğəmbərimizin ki, doğum günüdür və biz bu günlər münasibəti ilə siz əzizlərimizi başda ağamız İmam-ı Zəmanə Cəlallahu Teala Zuhurəhu Şərifi bu əlamətlər, günlər və hadisələr münasibəti ilə təbrik edirik. Allah mütəal dünyada bizlərə onların ziyarətin, ığbada da onların şifaətin nəsib eləsin inşallah. Gün o günümüz olsun, bu günümüzü həmi cümə, həmi də Peyğəmbərimizin və 6-cı imamımız İmam Cəfər Sadıq əleyhissalamın viladət gününü dövrümüzün sahibi intizarını çəkdiyimiz ağamızın gəlişi ilə onun imaməti dövründə, onun xəlifəliyi dövründə bahəm birgə keçirən kəslərdən olaq inşallah. Biz qısaca Peyğəmbərin həyat tarixinə baxmış olsaq, nəzər salsaq, bildiyimiz kimi adı məşhurdur hədislərdə vardır ki, İsmuhu fis səmavat Əhməd və fil ərazinə Muhammed. Allahumma salli ala Muhammed. Ağa Rəsulullahın göylərdə adı Əhməd, yerlərdə də ki, hamımızın dilimizin əzbəri olan bildiyimiz adıdır. Həzrətin bir neçə ləqəbi var. O ləqəblərdən biri Əl-Mustafa seçilmiş mənasında bir çox ləqəbləri var. Biz xülasa bir şəkildə həzrətin tarixinə, həyat tarixinə nəzər salırıq. Həzrətin kunyəsi Əbu Qasim. Kunyə ərəblərdə atanı oğlun adı ilə, böyük oğlun adı ilə. Necə ki, Həzrət Əli əleyhissəlama Əbul Həsən deyərdilər. Çünki Həzrətin böyük oğlu İmam Həsən əleyhissəlam idi. Və bildiyimiz kimi Peyğəmbərin iki oğul övladı az yaşlı olarkən dünyasını dəyişmiş. Qasim və İbrahim adında. Bu övladlarını dünyadan köçdükdən sonra o cahil ərəblər Peyğəmbərə tənə vurardılar. Əbtər deyə, solsuz deyə, yəni varisi yoxdur deyə tənələr vurardılar. O ki, Kovsar surəsinin nazil olması, bugün o Peyğəmbərə oğlunun olmadığına görə əbtər deyənlərin nə adı, nə soyadı, heç bir sülaləsi belə yox, amma o qız evladından olan aramızda və cəmiyyətimizdə o kərama sahibi olan doğrudan da Peyğəmbərin adını
və əməli şəkildə onu yaşadan seyyidlərimizsə Peyğəmbərimizin o xanım Zəhra salamullahı əleyha tək övladından bugünə qədər gəlib çıxan nümayəndələridirlər. Odur ki, Əbu Qasim adı ilə Qasimin atası Peyğəmbərin künyəsi idi. Atası Abdullah dövründə çox kəramətli, seçilib, sayılan şəxsiyyətlərdən olub. Anası Amənə binti Vəhəb. Bildiyimiz kimi Peyğəmbər hətta dünyaya gəlməzdən öncə öz atasını itirmişdi. Bəzi tarixlərdə ana bətnində 2 aylıq, bəzi tarix yazarlarsa ana bətnində 7 aylıq idi ki, atasın dünyadan köçmüş. A Rəsulullahın az yaşları olarkən anasını da itirmiş. Təqribən 4-5 yaşları yazıblar. Çünki o Həlimi Səidə ki, Peyğəmbərimizin süd anası idi. Peyğəmbər 5 yaşında Peyğəmbəri Həlimi Səidiyə gətiriblər. Bu hadisələrlə söylürlər ki, hardasa 4-5 yaşında öz anasını da A Rəsulullah əldən vermiş, dünyasını dəyişmiş. Amənə binti Vəhəm. Bildiyimiz kimi Peyğəmbərin viladəti Ammul Fil ilində, o Əbrəhənin qoşunu ki, tarixdə bəlkə də filminə baxmışsınız, Məkkəni uçurtmaq üçün böyük fillərlə hücum edib Məkkəni yerlə yeksan etmək istəyirdi. O siccil daşı ki, bir daşlar idi, quşlar endirərdi, hətta başlarından, ayaqlarını başdan düşüb, ayaqdan çıxardı, məhv edərdi. Həmin Ammul Fil ilində Ağa Rəsulullah Rəbiüləvvəl ayının 17-si bugünkü günü və cümə günü, elə bugün də cümə günüdür, indi illər öncə də, əsrlər öncə də Həzrətin cümə günü süb çağı dünyaya gəldi. Bildiyimiz kimi ömrü şərifi, şərəfli və ləyaqətli ömrü Həzrətin 63 il olub. Bu 63 ilin 23 ilini isə peyğəmbərlik müddəti. 13 il Məkkədə, 10 il isə Mədinədə peyğəmbərlik eləyib. Və şəhadətə yetişdiyi tarix isə Səfər ayının 28-idir. Hicrətin 11-i, dəfn olduğu yer həclərimiz gedib görüblər. Allah gedməyib arzusunda, intizarında olanlara nəsib eləsin. Mədini Münəvvərədə Həzrət elə öz evində dəfn edilib. Bu Həzrətin qısaca həyat tərzi ilə biz tanış olduq. Amma Həzrətin dünyaya gəlmə məsələlərinə nəzər salmış olsa, İmam Cəfər Sadiq əleyhissalam nəql eləyir, deyir, elə ki, Həzrəti Ağa Rəsulullah dünyaya gəldi, çox hadisələr baş verdi. Çox tarixin yadında qalacaq hadisələr. Əlbəttə ki, biz onların hamısını söyləməyə vaxtımız yetməz və inşallah axşam da məclisimiz olacaq deyə, axşam da söhbətlərimiz olacaq. Odur ki, İmam Cəfər Sadiq əleyhissalam buyurur, Allah ki, o məlun iblisi öz dərgahından qovdu, qovandan sonra iblis eləyə bilirdi 7 asiman, o 7 göyün o təbəqəsində qalxa, mələklərin danışığını eşidə, dinləyə bilirdi. Elə ki, Həzrəti İsa ələ nəbiyyinə və alihi və əleyhissalam dünyaya gəldi, 3 asımandan onu mən elədilər, mələklər qovdular, 4 təbəqə asıman yüksəlmə, ucalma imkanı var idi. Deyir, elə ki, Ağa Rəsulullah dünyaya gəldi sonuncu Peyğəmbərimiz, o məlunu büsbütün o asımanların hər birindən qovdular və asımana qalxıb mələklərin sözünü eşitmə imkanı olmadı. Ondan məhrum oldu. Hətta yazırlar, elə ki, Peyğəmbərimiz dünyaya gəldi, o məlun seyhə çəkdi öz
övladları hamısı onun səsinə yığıldılar və söylədilər Seyyidimiz, ağamız Seyyidana Mövlana, onların da ağası məlun iblisdir. Dedilər, sənin seyhə çəkməyə nə səbəb oldu? Hansı amil bais oldu sən seyhə çəkəsən? Dedi, mən bir para dəyişikliklər görürəm, mühüm bir hadisə baş verib, hərəniz bir tərəfə səpələnərək o mühüm hadisəni mənə xəbər gətirin ki, bu axşam nə baş verib? Hər yeri gəzirlər, bir xəbər toplaya bilmədikdə, gəlib söylədikdə bu daha da qəzəblənir, əsəblənir. O məlum deyir, bu mənim öz işimdir, bu mənim vəzifəmdir, siz öhdəsindən gələ bilmədiniz. Deyir, gəlir, ta o məlum ki, o dərgahdan qovulmuşdu, müqərrəm mələkləri tanırdı. Cənabı Cəbrəil əleyhissalamı tanırdı, Cənabı Mikail, Əzrail, İsrafil, Dərdail, bu müqərrəm mələklər ki var, ən əzəmətli mələklər, o məlun tanırdı. Gəldi Məkkənin ətrafına, gördü mələklər dövrə alıb. Həzrəti Cənabı Cəbrəili tanıdı, hətta yazırlar, tarix yazarlar, bu o qədər kiçildi, kiçildi, ta o sıralardan keçə, icazə verilmədikdə, Cənab-ı Cəbrəildən sual elədi. Dedi, bu gecə hansı qəribə bir hadisə baş verib? Cənab-ı Cəbrəil əleyhissalam buyurdu ki, bu gecə kainatın fəxri olan, peyğəmbərlərin ziynəti və sonuncusu olan, büsbütün yaradılış aləminin yaranma səbəbi olan Muhammed el-Mustafa sallallahu aleyhi ve alihi ve sellem dünyaya gəlib. O məlum dedi, mən ona bir əlaqə tapa biləcəmmi? Cənab-ı Cəbrəil əleyhissalam buyurdu ki, onunla heç bir əlaqə tapa bilməyəsdən, ona nüfuz edə bilməyəsdən. Dedi, bəs onun ümmətinə necə? Dedi, onun ümmətinə eləyə bilərsən nəfslərinə onların hakimi qərar verərək onları azdırasan, haqq yolundan çıxarasan. Dedi, elə bu mənə bəs edər. Əgər mən onun ümmətini yoldan çıxara bilərəmsə, özü ilə heç bir işim ola bilməsə də ümməti elə mənə yetər, bəs edər. Hətta Ağa Əmirəl-Müminin əleyhissalam buyurur, elə ki, Peyğəmbər dünyaya göz açdı, göz açarkən söylür ki, dünyaya göz açarkən bu ayə hər kəs eşidə biləcək bir şəkildə asimandan eşidilirdi. Ca'əl həq və zəhəqəl batil, innəl batilə kanə zəhuqa. İsra surəsinin 81-ci ayəsi ki, sonralar Peyğəmbərin özünə bu ayə nazil edilmiş. Ağa Əmirəl-Müminin əleyhissalam buyurur ki, o hadisəni görənlər, o müşrik və cahil ərəblər deyir, Peyğəmbər dünyaya gələndə biz bunu eşidirdik ki, asimandan hər kəsin eşidə biləcək tərzdə bu səs gəlirdi ki, ca'əl həq və zəhəqəl batil. Haq gəldi, batil getməli, innəl batilə kanə zəhuqa. Haqq olan yerdə batil həmişə aradan getmiş deyə. Bunu hamı eşidirdi.